bizim Azərbaycan ərazisidir və Azərbaycan ərazisində baş verən bütün hadisələr həm Azərbaycan vətəndaşlarını, Azərbaycan dövlətini, eləcə də Azərbaycan vətəndaş cəmiyyətini narahat edir. Bəli, burada ə, iştirak edən vətəndaş cəmiyyəti ə, subyektlərinin demək olar ki, çoxuna ayrı-ayrılıqda tanıyırıq. Onların hər biri çox vətənpərvər, öz sahəsini çox yaxşı bilən insanlardır və mən düşündürəm ki, bu bir ə, çox maraqlı bir prosesdir və vətəndaş cəmiyyəti həm 44 günlük müharibə dövründə, həm də post-müharibə dövründə apardığı mübarizənin bir mantiqi ardıcıl addımlarıdır. <coughs> yəni bu proses birdən yaranan proses olmadı, Murad məm. Bir neçə dəfə bu məsələlər qaldırıldı və sülh məramlılar nə imzaladıqları üçtərəfli sazişə, nə də ondan sonrakı heç bir razılaşmaya əməl etmədilər və bunu da xüsusi qeyd etmək istəyirəm ki, o yolu hal-hazırda Azərbaycan yox, sülh məramlılar bağlayıbdı. Bu gün ermənilər bütün ıı, mətbuatda izlənmişik dünyaya cad çəkirlər. Onların xoşu gəlir axı beynəlxalq ə, aləmdə, beynəlxalq təşkilatlarda özlərinin məzlum göstərsinlər, yazıq göstərsinlər. Amma bunu burdan bir daha vurğulamaq səriktir. Biz müxtəlif xarici dillərdə də o informasiyanı yaymışıq ki, o yolu bağlayan biz deyilik. Müvəqqəti yerləşən süd məramallardır. Biz qanunun Azərbaycan Respublikasının həm konstitusiyon bizə verilən hüququndan istifadə edərək öz ərazimizdə baş verən məsələləri monitorinqə getmək istədik ki, vətəndaş cəmiyyətinin bu xüsusi ilə ictimai iştirakçılığı